Qaraxanlı YouTube TV YouTube kanalı təqdim edir. Şəhidlərimizi və milli qəhrəmanlarımızı tanıyıq və tanıdıq qrupu rikası efirdədir. Layihə rəhbəri və müəllif, jurnalist, şair Yunis Qaraxanlı. Salam, dəyərli izləyicilər. Bugün sizə Vətən müharibəsi şəhidi, Azərbaycan bayrağı ordenli mayor Səyavuş Kəlbaliyev haqqında söhbət açacağıq. Səyavuş Ümmətoğlu Kəlbaliyev 16 oktyabr 1987-ci ildə Cəbrayıl rayonunun Horovlu kəndində anadan olmuşdur. Qaçqınlıq payı onun da qisməti olmuşdur. İlk təhsilini Bakı şəhəri Sabunçu rayonu Pişar qəsəbəsində fəaliyyət göstərən Şuş şəhər 6 saylı tam orta məktəbində almışdır. 2005-2009-cu illərdə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində təhsil almışdır. 2009-cu ildə Ali Hərbi Məktəb bitirdikdən sonra leytenant hərbi rütbəsinə layiq görülmüşdü. 2009-2010-cu illərdə Silahlı Qüvvələrin Təlim Tədris Mərkəzində ixtisas artırma kursu keçdikdən sonra hərbi vəzifəsinə başlamışdır. 2012-ci ildə kəşfiyyat ixtisası üzrə kurs keçərək hərbi xidmətini xüsusi hərbi hissədə davam etdirmişdir. 2020-ci il sentyabrın 27-sində səhər saat 06:00 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən geniş miqyaslı təxribat törədilmişdir və cəbhə boyu ərazilərdə yerləşən ordumuzun mövqeləri və yaşayış məntəqələri iri çaplı silahlardan, minatanlardan və artilleriya qurğularından intensiv atəşə tutulmuşdur və nəticədə ölənlər və yaranlar olmuşdur. Başlayan döyüşlər zamanı Səyavuş Kəlbəliyev də Cəbrayıl istiqamətində gedən döyüşlərdə vuruşmuşdur. Payızın ilk ayının yağışlı, yağmurlu, küləkli gecəsi idi. Birdən qapı bərk döyülməyə başladı. Evin xanımı Pərvanə xanım hövlənərək yuxudan oyandı. Özlüyündə görəsən gecənin bir aləmində kimdir belə qapını döyən deyib qapıya yanaşdı. Gözlükdən baxanda ömürgün yoldaşı Səyavuşu gördü. Yenə də özlüyündə, "Qıy, başıma xeyr, bu niyə indi gəlir?" deyə qapını açmağa başladı. Pərvanə xanım təəccüblənmişdi. Çünki ömürgün yoldaşı Səyavuş hərbiçi idi. Cəbhə bölgəsində xidmət edirdi. Hər an evə gələ bilməzdi. 8 ildir ki, ailə qurmuşdular, amma 8 saat belə əməlli başlı ər-arvad kimi söhbət edə bilməmişdilər. Vaxt tapan kimi Səyavuş özü zəng edib hal-əhval tuturdu. Beləcə beynində yücür suallar çək-çevir edə-edə Pərvanə xanım qapını açdı. "Salam canım, salam canım, nəcə bu vaxt gəlmişsən?" Pərvanə xanımın sual dolu baxışları Səyavuşun gözlərinə zilləndi. "Heç canım, uşaqlar üçün darıxmışdım." Sonra islanmış kitelini, papağını çıxartdı. Batinkalarını çıxardıb uşaqların otağına keçdi. Xeyli müddət uşaqlara baxdı. Sonra durub dolabdan çantasını götürdü. Paltarlarını yığmağa başladı. Səyavuşun bu hərəkətlərinə Pərvanə xanım mat-mat baxırdı. "Canım, nə olub? Bəs demişdin uşaqları görməyə gəlmirsən. Hara gedirsən?" "Hə canım, uşaqları görməyə gəlmişdim. Həm də 2-3 günlük aparırlar. Buna görə narahat olma. Salamatçılıqdır." Səhər saat 5-i keçmişdi. Hava yenə də yağmurlu və küləkli idi. Səyavuşu aparmağa gələn maşın isə geçişirdi. Qapıda maşını gözləyən Səyavuş, ömürgün yoldaşı Pərvanə xanıma baxaraq qəfildən bu sözləri dedi. "Canım, mənə elə gəlir ki, bu bizim son görüşümüzdür və sən məni ölümə yola salırsan." "Bəli, bu Səyavuşun son görüşü idi. Bundan sonra isə bu görüşü yağışlı, yağmurlu, küləkli, qaranlıq payız gecəsinin gətirdiyi qaranlıq günlər əvəz edəcəkdi." Səyavuş Kəlbaliyev 29 sentyabr 2020-ci ildə Cəbrayıl Füzuli istiqamətində gedən döyüşlərdə döyüş tapşırığını yerinə yetirən zaman qəhrəmancasına şəhid olmuşdu. Bakıda Sabunçu rayonu Bakıxanov qəsəbəsində yerləşən Şəhidlər xiyabanında dəfin olunmuşdu. Özündən sonra Ümmət və Ömər adlı iki evladı yadigar qalıb. Torpaqlarımızın işğaldan azad olunması və ərazi bütövlüyünüzün təmin edilməsi uğrunda gedən vətən müharibəsində
vəzifə borcunu şərəflə yerinə yetirdiyinə görə mayor Səyavur Şümbətoğlu Kəlbaliyev Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Vətən uğrunda medalı ilə 18 dekabr 2020-ci il tarixli sərəncamına əsasən ölümündən sonra igidliyə görə medalı ilə 25 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Füzulinin azad olunmasına görə medalı ilə və 5 noyabr 2021-ci il tarixli sərəncamına əsasən isə Azərbaycan bayrağı ordeni ilə təltif edilmişdir. Vətən müharibəsi şəhidimiz Azərbaycan bayrağı ordenli mayor Səyavur Şümbətoğlu Kəlbaliyevə redaksiyamızın rəhbəri və kollektiv adından Allahdan rəhmət diləyirik. Allah rəhmət eləsin. Rütbə var yazılar məzar daşına, zaman sellərində aşınar gedər. Rütbə var yazılar cənnət arşına, sonsuzdan sonsuza daşınar gedər. Sonsuzdan sonsuza daşınar gedər. Dəyərli izləyicilər, şəhidlərimizi və milli qəhrəmanlarımızı Tanyaq Vatanda rubrikasında gələn görüşlərə dək. Sağ olun.